Hər vaxtınız xeyir. Uşaqlarda hidronefroz, yəni xalq arasında böyrək genişlənməsi kimi bilinən problemdən danışmaq istəyirəm. Hidronefroz bilirik ki, böyrək ləyənində 4 millimin üzərində olan genişlənmədir. Əsasən hamiləlik dövründən başlayır və ümumiyyətlə hamiləliyin ikinci trimestrində bəllidir ki, dölyanı mayenin təqribən 3/2 hissəsini uşağın ifrazatı, yəni CD təşkil etməyə başlayır və bu dövrdən etibarən əgər CD çıxarıcı sistemdə bir problem olarsa, CD-nin axmağına bir maneçilik olarsa, uşaqda anada oligohidroamniozis olur, yəni dölyanı mayenin miqdarı azalmağa başlayır. Adətən hamiləlik vaxtı hal-hazırda tam şəkildə oluna biləcək cərrahi müdaxilələr yoxdur, amma doğum sonrasında olunan müdaxilələr xəstənin diaqnozuna görə təyin olunur. Doğumdan sonra bizim etdiyimiz, yəni 48 saat sonra təyin olunan ultrasəs müayinəsi bizim üçün əsas yol göstəricisi olur. Ultrasəs müayinəsində konkret bizim baxacağımız 5 əsas göstərici var ki, və bu göstəriciyə görə biz uşağın əməliyyat olub-olmamasına təqribən qərar verə bilirik. Ümumiyyətlə, bu göstəricilər böyrəyin boyu, yəni boyu neçə millimdir, parenxim qalınlığı, yəni böyrək sidit filtrasiya edən hüceyrələrin yerləşdiyi parenxim isə incəlibmi, incəlməyibmi? Çünki əgər böyrək çıxışında bir darlıq varsa, şişən böyrəkdə parenximanın incəlməsi lazım. Əgər parenximan nazik formadadırsa, incədirsə, bu da bir göstəricidir. Digər bir göstərici kasa ləyən sisteminin genişlənməsidir. Yəni, öncə təbii olaraq ləyən genişlənir, biraz daha darlıq olduğu zaman böyrək çıxışında kasalar genişlənməyə başlayır və böyük və kiçik kasalar genişlənməyə başlayır. Digər bir göstərici isə sintigrafiya dediyimiz, yəni böyrəyin radionüklid müayinəsidir ki, burada isə böyrəyin fəaliyyəti, onun süzmə qabiliyyəti və s. araşdırırıq. Eyni zamanda böyrəyin yerləşmə vəziyyəti bəzən tərs yerləşə bilər, bəzən qarşı tərəfdə ola bilər, bəzən ikisi diaxar ola bilər. Bunlar da bizim üçün önəmli faktorlardandır. Ümumiyyətlə, hidronefrozların hamısı əməliyyat olunurmu? Əlbəttə ki, xeyir. Təqribən 80%-ə qədər hidronefrozlar xüsusilə aşağı dərəcə olur və bunlar təqribən 1 yaşına qədər öz-özündən spontan düzəlir, heç bir müalicə etmədən düzəlir. Təqribən 10-15% qrup var ki, bunlar ömür boyu böyrəyə heç bir zərər vermədən qalır. Bizim cərrah olaraq edəcəyimiz 3-5%-lik qrupdur ki, və bizim də məqsədimiz bu 3-5% qrupu həmin bu 100%-lik qrupu içərisindən ayırmaq və yanlış yerə əməliyyat etməməkdir.